Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Mərkəzi Bank sədrinə müavin təyin edildi. Ukraynaya dəstək üçün növbəti həmlə. Tibb Universitetində Şortik qadağasına reaksiya. Erməni müxalifətinin 8-9 iyun planları açıqlandı. ABŞ'ın göndərdiyi hərbi texnika bir aya Ukraynaya çatacaq. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rəşad Temirazoğlu Orucov Azərbaycan Respublikası Mərkəzi Bankı sədrinin birinci müavini təyin edilib. Telegraf.com xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sənəncamı imzalayıb. Bundan başqa, Prezident İlham Əliyevin digər sənəncamı ilə Əliyar Qəhrəmanoğlu Məmməd Yarov Azərbaycan Respublikası Mərkəzi Bankı sədrinin müavini təyin edilib. ABŞ Ukraynanı gəmi əleyhinə raketlərlə təmin etmək üçün beynəlxalq tərəfdaşlarla işləyir. Telegraf.com xəbər verir ki, bu barədə Qərb mediası yazır. Bildirilir ki, Ağ Evin nümayəndəsi silaha olan tələbatı ödəmək üçün Kiyevlə daimi əlaqə saxlayır. Biz Ukraynanı dəstəkləyirik və onun sahil müdafiəsini yaxşılaşdırmağa kömək etmək üçün çalışırıq. Bu səylərin bir hissəsi kimi biz Ukraynanı pilotsuz sahil müdafiə gəmiləri ilə təmin edirik. Müttəfiqlərimiz, tərəfdaşlarımızla Ukraynaya gəmi əleyhinə raketlər və sistemlər göndərmək üçün işləyirik, Ağ Ev rəsmisi bildirib. Bundan əvvəl Britaniya Ukraynaya yüksək texnologiyalı Brimstone raketlərinin partiyasını tədarük edəcəyinə söz vermişdi. Bu silahlar Ukrayna ordusuna ölkə limanlarını blokdan çıxarmaqda kömək edəcək. Bundan əvvəl Böyük Britaniyanın müdafiə naziri Ben Wallace bildirib ki, ölkə Ukraynaya M270 reaktiv yaylım atəşi sistemlərini təhvil verəcək. Sosial şəbəkədə Azərbaycan Tibb Universitetində geyim qadağasının tətbiq olunması ilə bağlı foto yayılıb. Elanda tələbələrin universitetin kitabxanasına mayka və şortikdə gəlməsini qadağan olduğu qeyd edilir. Telegraf.com məsələ ilə bağlı universitetin mətbuat xidməti ilə əlaqə saxlayıb, ali məktəbdən faktı təsdiqləyiblər. Stat. Bəli, belə bir elan var, haqlı qərardır. Qeyri-adi hal yoxdur, tamamilə etikdir, cəmiyyət qaydalarına dəvətdir. Hətta ictimai yerlərdə də geyim normativ qaydaları var. Bura təhsil müəssisəsidir, daxili nizam-intizam qaydaları var. Qaydalara uyğun olaraq müəyyən məsələlərin tənzimlənməsi normal haldır. Biz bu məsələyə də tələbələrin dərsdə davamiyyəti kimi baxırıq. Dünyanın ən demokratik hesab olunan dövlətlərində də, ictimai yerlərdə, həmçinin təhsil müəssisələrində müəyyən geyim kodeksləri var. Belə bir ifadə var, bir insanın azadlığı digərinin hüquqları başlayan yerə qədərdir. Kiminsə hansısa geyimi özü üçün məqbul hesab etməsi digərinin etirazı ilə normal yanaşma həddinə qədərdir. Bir tələbənin tərzinə digər tələbənin etirazı ola bilər. Bir tələbə istədiyi kimi geyinəcək deyə digərlərini görməzdən gələ bilmərik. Statın sonu. Bugün axşam saat 8-də Fransa meydanında Ermənistan və Mənim Şərəfim Var fraksiyalarının deputatlarının iştirak edəcəyi Ermənistan dünən, bugün və sabah mövzusunda diskussiya keçiriləcək. Telegraf.com erməni mediasına istinadən bildirir ki, revanşistlərin birləşdiyi müqavimət hərəkatının planları açıqlanıb. İyunun 9-unda saat 19:30-da isə revanşistlər Fransa meydanında miting keçirəcək. Xatırladaq ki, səhər saatlarında müqavimət hərəkatının üzvləri Avropa İttifaqının Ermənistandakı nümayəndə heyətinin ofisinə yürüş edib, orada etiraz aksiyası keçirərək Avropa İttifaqı ofisi və Avropa İttifaqı səfirini polisin etirazçılara qarşı qəddar davranışına göz yummasını pisləyiblər. ABŞ-dan icarəyə götürülən avadanlıqlar təxminən 2-3 həftəyə Ukraynaya gəlməlidir. Bunu Ukrayna Prezident Aparatının rəhbərinin müşaviri Aleksey Aristoviç deyib. Onun sözlərinə görə, hərbi texnika ABŞ-dan Ukraynaya iri nəqliyyat gəmiləri ilə gətirilir. Onların Amerikada yüklənməsi 2 həftə, sonra Atlantik okeanı üzərindən gətirilməsi 10-12 gün vaxt aparır. Sonra Avropaya çatdırılır. Bu silahların Ukraynaya çatmasına vaxt lazımdır. Ən azı 1 ay, Aristoviç bildirib. Xatırladaq ki, mayın 9-unda ABŞ Prezidenti Joe Biden Ukraynaya hərbi texnika icarəsi haqqında qanun imzalayıb. Ukrayna tərəfi hərbi texnika və silahları icarəyə götürə, pulunu Rusiya üzərində qələbədən sonra ödəyə və ya sadəcə olaraq normal vəziyyətdə qalan texnikanı geri verə biləcək. Ekspertlər əmindirlər ki, Ukraynanın alacağı silahlar qüvvələr balansını kökündən dəyişəcək. Ona görə də indi Moskva fürsətdən istifadə etməyə və Donbasda daha da çox ərazi ələ keçirməyə çalışır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.